Aparıcı Vüsali Əlizadə yeni açıqlaması ilə diqqət çəkib. Onun sirri proqramına qonaq olan aparıcı, həmkarı İlkin Həsəni haqqında açıqlama verib. O bildirib ki, kanala yeni gələndə ATV Magazin verilişinin aparıcısı olmaq təklif edilib. Lakin həmin vaxt proqramın aparıcısı qrup yoldaşı İlkin Həsəni olduğundan o bu təklifi qəbul etməyib. Mən kanala gələndə dedilər ki, ATV Magazin verilişinin aparıcısı olum. Qəbul etmədim. Baxmayaraq ki, həmin vaxtlar ən reytingli proqram idi. Razılıq vermədim. Çünki verilişin aparıcısı İlkin mənim qrup yoldaşım olub. Mən istəmərəm ki, kiminsə çörəyinə bais olum.